Türkiyəli aktrisa Selin Şəkərçi Ayqız mahnısını ifa edib. Oxu az xəbər verir ki, anası Azərbaycanlı olan aktrisa mahnını Azərbaycan dilində oxuyub. Aktrisanın türklər tərəfindən sevilən Ayqız mahnısı ifa etməsi sosial şəbəkədə bəyənilib. Selin Şəkərçi mahnını YouTube kanalında paylaşıb. Xatırladaq ki, Ayqız mahnısı musiqisi Cahangir Cahangirova, sözləri Zeynal Cabbarzadəyə aiddir. Qeyd edək ki, Selin Şəkərçi Kavak yelləri, Siyah Bəyaz Aşk, Acı Aşk, Kaçak Gəlinlər və Kızım serialları ilə tanınıb.